Scream. Üç yaşlı bu uşaq Allah kəlamını əzbərdən oxuyur. Üç yaşlı Zəhra Hüseyin Bakının Nizami rayonunda yaşayır. O bir yaşından bəri Qurani Kərim oxumağı bacarır. Hələ səlis danışmağı belə bacarmayan üç yaşlı uşaq Qurandan 37 surəni əzbərdən bilir. Özü də təcvidli şəkildə. Zəhranın Quran oxumasında və əzbərləməsində əsas işi anası görüb. Babası Hacı Hüseyin Ağa kişi də nəvəsinin bu məharətinə sevinir. Anadan olan vaxtdan onun ailəsi Quranla çalınmışdır. Quranın surələri oxunan vaxtı o diqqətlə qulaq asırdı, ən körpə vaxtlarında. Artıq bir yaşında olarkən o kiçik surələrdən İxlasdır, Fələqdir, Nasdır, bu surələri əzbər bilirdi. Baba nəvəsinin bu bacarığını Allah vergisi adlandırır. Təzə dil açandan, yəni bu çox inanılası bir şeydir. Allah Teala'nın bəxşidir, əlbəttə Allah'ın bəxşidir ki, bir yaşında üç surəni artıq o əzbər bilirdi. Hansı ki uşaqlar vaxtı artıq ya ata, ana sözü deyə bilirdi. Ondan sonra 2 yaşında 5-6 surəni, 7-8 surəni öyrəndi. Mountain.